Qubadlı rayonun Ermənistan silahlı birləşmələri tərəfindən işğalından 21 il keçir. 1993-cü il avqustun 31-də ermənilər Qubadlını işğal etməklə Azərbaycan iqtisadiyyatına milyonlarla manat ziyan vurdular. Qubadlı rayonunun sakinləri ötən əsrin 80-ci illərinin sonlarından başlayaraq işğalın son günlərinə qədər düşmənlə qəhrəmancasına döyüşdülər. Silaha sarılan Qubadlılara mərkəzdən heç bir kömək gəlməsə də onlar doğma yurdlarının var qüvvələri də qorudular. Lakin Cəbrayıl və Füzulinin işğalından sonra Qubadlı tamamilə təkləndi və müdafiəsiz qaldı. Torpaqlarımızın qorunması uğrunda mübarizədə 238 nəfər Qubadlı sakini qəhrəmancasına şəhid oldu. 100 nəfərə qədər insan itkin düşdü və girov götürüldü. Yüzlərlə döyüşçü və mülkü əhali yaralandı, əlil oldu. Əhalinin yurd yuvası talandı, 94 kənd və Qubadlı şəhəri yerlə yeksan edildi. Döyüşlərdə qəhrəmanlıq göstərən 9 nəfər Qubadlılı sonralar Azərbaycanın milli qəhrəmanı adına layiq görüldü. Hazırda Qubadlının 35 mindən çox əhalisi Azərbaycanın 40-dan çox şəhər və rayonunda məskunlaşıb. 22 mindən çox Qubadlılı məcburi köçkün soydaşımız isə Sumqayıtda yaşayır. Azərbaycan dövləti Qubadlıdan olan məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılması istiqamətində mühüm işlər görüb. Sevinç İskəndərova, Arzum Nuruşzadə, Azərtac.